Xəzərin dalğaları festivalı ərəfəsində tədbirlərimizdən olan akvarel dərsini Cəlal Ağayev ilə başa vurduq. Gördüyünüz kimi Cəlal Ağayev bir hazır bu buçeti tabloya köçürdü və akvareldə bunu daha yaxşı etməyə çalışdı. Düşünürəm ki, daha yaxşı bir şəkil alındı bu. İndi bu rəsmi də haradasa biz bir yerdə çərçivəni qoyacaq. Bizə gələn qonaqlar daha yaxşı səviyyədə bu əsəri görəcək. İşimiz Mədəniyyət Nazirliyi, Dövlət Təhsil Müqəlləriyyəsi, Beynəlxalq Akvarelçilər Cəmiyyətinin Bakı ofisi və Xitay Sənət Mərkəzinin təşkilatçılığı ilə keçirilmişdir. Bu silsilədən 3 akvarel tədbirimizdir və bu akvarel tədbirləri davam edəcək. Yəqin yaxın günlərdə bizim ikinci bir akvarel tutamız Fəhrətin Qəhrəmanlı öz akvarel sənətini tamaşaçılara göstərməyə çalışacaq. Bu tədbiri həm biz Zoom üzərindən, həm Instagram, həm Facebook üzərindən yayımladıq və yaxın günlərdə videosu da bizim səhifələrdə, Facebookda, Instagramda, YouTubeda görsənəcəkdir. Sənətkarımız Cəlal Ağayev öz dəsti xəttini göstərdi. Həm burada Cəlalın dəsti xətti, həm də bir yanaşmaya ilk həvəskar rəstanımız kimi biz bunu gördük. Və Cəlal Ağayevin bir fikri də oldu ki, bu təzə tərs çiçəklərdən bir buket qoydu masanın üzərinə və onu tabloya köçürtdü. Demək olar ki, bəlkə də dediyimiz kimi Skyler-də yaxşı bir səviyyədə köçmüşdü. Bir rəstanın baxışı idi. Bütün izləyicilərə təşəkkürümüzü bildiririk, sərəfkarlara təşəkkürümüzü bildiririk, işə dəstək olanlara təşəkkürümüzü bildiririk. İstətdiyimiz bu avunç akvarel kağızı təmiz pambıqdan hazırlanmış kağızdır və Şeynan akvarel boyaları və birlikdə bu təsəri ortaya gətirmişdir. Bu işdə Cəlal Ağayevə təşəkkürümüzü bildiririk.